Dünyanın 10 ölkəsindən 24 beynəlxalq statuslu səyyahın Qarabağ və Şərqi Zəngəzura 3 günlük səfər çərçivəsində dünən Füzuli, Şuşa və Ağdam ziyarət olunub. Bugün isə səyyahlar yollarını əvvəlcə mənasız çay üstündə qalı olan Kəlbəcərdən saldılar. İqlimi, çayları, faydalı qazıntıları, mədəni irsi ilə Kəlbəcər dünya səyyahlarının da diqqətini özünə cəlb edə bildi. Dünyanın 200-dən çox ölkəsində olduğunu deyən Ukraynalı səyyah Konstantin Liarek Qarabağı Xorvatiya, Albaniya, Şimali Makedoniyaya bənzədir. Deyir, o ölkələrdə olduğu kimi Qarabağda da hündür dağlar, möhtəşəm təbiət, təhlükəli aşırımlar var. Farer adalarına oxşayır. Buranın ot örtüyü çox sıx və qalındır. Qarabağın turistik potensialı artıq dünyaya sir deyil. Burada Avropa ölkələrindən və dünyanın müxtəlif yerlərindən olan turistləri cəlb etmək üçün yüksək potensial var. Konstantin sosial hesablarından Qarabağla bağlı bir çox şəkil və videoda paylaşıb, izləyicilərini məlumatlandırıb. Səyyahlar Kəlbəcərin bayraq meydanı, eləcə də isti suya da baş çəkiblər. Dünyanın 170-dən çox ölkəsində səyahət edən Luisa Yu isə Birləşmiş Ştatlardandır. Qarabağda şahid olduğu erməni vandalizmi onu da dəhşətə gətirib. Bu ərazilərdəki dağıntılar məni çox sarsıtdı. Bir ölkəyə qarşı bu qədər dağıntı necə edilə bilər? Düşünürəm ki, Azərbaycan tezliklə bu ərazilərdə yaxşı yenidən qurma işləri aparacaq. Dünyanın ona yaxın ölkəsindən 30-dan çox səyyah artıq ikinci gündür ki, işğaldan azad olunan Azərbaycan torpaqlarındadır və gün ərzində səhər onlar Kəlbəcərdə bayraq meydanında oldular. Daha sonra isə Kəlbəcərdə isti su ilə tanışlıq prosesi həyata keçirdi. Hazırda isə biz Laçın koridorundayıq və bir neçə dəqiqədən sonra Laçın koridorunu keçib Zəngilan şəhərinə doğru irəliyəcəyik. Səyyahlar daha sonra Laçın dəhlizinə gəldilər. 190-dan çox ölkə və şəhər gəzən Amerikalı səyyah David Young Qarabağla bağlı təəssüratlarını bölüşdü. Qarabağın mənzərəsinə aşiq olmamaq mümkün deyil. Qarabağla düşməncəsinə davranılıb. Bu, təəssüf doğurur. Səfərin ikinci günündə son dayanacaq Zəngilan oldu. Səyyahlar burada ağıllı kənd və şəhər layihələri ilə tanış oldular. Ukrayna, Macaristan, Hindistan, İsveç, Türkiyə, Danimarka, Almanya, Birləşmiş Ştatlar, İspaniya və Singapurdan olan 24 səyyahın işğaldan azad edilmiş ərazilərə səfəri sabah başa çatacaq. Vəfa Qabalayeva, Cavid Əliyev, Leyla Abbasova, ATV Xəbər.